Ve bunu kimsenin müzakirə eləmə haqqı yoxdur. Herkesin şəxsi işidir. Söhbət ondan gedir ki, insan xəstələnəndə devletin desteğini görmür. Sosial devlet deyil. Bu kadar neft pulu kazandığı halda, neft pulu geldiği halda ölçüye, vatandaşın neft pulundan hiçbir fayda görmür. Mübarizə aparan, mövqeyi olan insanlar qorunmalıdır. Bunu açıq söz verilişində Kanal 13-ün keçmiş əməkdaşı Aynur İmran bildirib. O, əlavə edir ki, insanlar ölkədə bir çox sahələrdə əziyyət çəkir. Vətəndaşlara sosial dəstək olunmalıdır, deyə əlavə edən müsahibimiz sistemin dəyişməli olduğunu qeyd edib. Ətraflı öz dilindən dinləyək. Öncə Erbey Bey'in danışdıqlarına bir fikirliyim. Mənim dostlarım da, Azərbaycandakı dostlarım bilir ki, mən heç vaxt jurnalistikadan pul kazanmamışam. Mənim həmişə özəl işim olub. Amma, məsələn, gözəllik salonum olub, biliblər ki, mənim də bağlayıblar. Mən bu dəqiqə Zərdabda çürüyən, içində tikiş maşınları çürüyən bir fabrikam var. Yəni, bilən, başqasının adını deyəndə, biləndə ki, mənim də bağlayıblar. Son 4-3 il Azərbaycana çıxmadan öncə siz də bilirsiniz, mənim ölkədən çıxma yasağım vardı, qadağam vardı, bu rüşvət araşdırmaları eləyirdim deyə. Və o zaman mənim bank hesablarım da bağlanmışdı. Yəni adamı necə öldürürlər, mən başa düşə bilmirəm. Mənim də xəstəliyim var idi bildiyimiz kimi. Deməli, ölkədən çıxışı bağlayıblar, bank hesablarını da bağlayıblar. Ölkədə dumanca ne eləyən yox. Beyinlə bağlı, yəni mənim beynimdə adenoma hipofiza, şiş, böyümə var. Beni öldürürlər də xırda-xırda. Və mən qəribə bir şey söyleyeyim ki, Avropa İnsan Hakları Məhkəməsi mənim ölkədə çıxış hesabımı qaldırdı. Məhkəmə sonra Azərbaycanda, mən çıxdım. Amma mən 7 ildir, 6 il yarımdır buradayam. Mənim hələ də bank hesablarım açılmayıb. Mən hələ də xəbər göndərirəm beynəlxalq banka. Deyilər, yox, bank hesablarının üstündə qadağa var. Yəni, insanı necə öldürmək olur başqa? İndi Elbəy bəy deyir ki, ciyər serroz. Sizə bir dənə misal deyim. Məsələn, siz də Türkiyəyə çox gəlib gedirsiniz. Türkiyədə içki, alkohol alma dərəcəsi nə qədərdir? Bizdən az deyil ki. Sizcə, məsələn, var, Rüfət. Var, tabii ki var. Bəli, çox... bizdən az deyil. Amma Türkiyədə alkoqalizm dərəcəsi var mı? Yəni, belə bir ölüm şeyi kimi yoxdur. Niyə? Çünki insanların tibbi sığortası var. Lazım vaxtında müalicəsini alın. İmkan adı həkimə müraciət eləmək imkanı. İmkan adı həkimə müraciət eləyin. Heç bir problem olur. Alkoqalizmin dərəcəsi harda çıxdı? Rusiyada məsələn deyirəm. Bir ciyər sirrozu əgər müalicə olunmursa vaxtında, gərəkən dəstəyi görmürsə, gərəkən maddi təminata sahib deyilsə və dövlətdən də tibbi sığortası yoxdursa gəlir ölümə səbəb olur da. Adam gedir özü oturub bir yerdə dalbadal içib, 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 özünü öldürmür ki. Yəni bunu məntiqsizdir. Kim deyirsə ki, belə bir fakt var, hər nəticə ola bilər. Amma səbəb nədir? Ona bir baxmaq lazımdır. Yəni belə bir müzakirənin açılması belə ayıbdır. Azərbaycanda bəzən, hani, mən burada da zarafatla bəzən dostlara deyirəm ki, Azərbaycanın dərdi içilmədən çəkilmir. Bəzən insanların o ağır ölkədə yaradılmış o prosesləri, ağır yükü, stresi bəzən atmağa da ehtiyacı var. Və bunu kimsənin müzakirə eləmə haqqı yoxdur. Hər kəsin şəxsi işidir. Söhbət ondan gedir ki, insan xəstələnəndə devletin dəstəyini görmür. Sosial devlet deyil. Bu qədər neft pulu kazandığı halda, neft pulu gəldiyi halda ölkəyə, vətəndaşın neft pulundan heç bir fayda görmür. İmkansızlık bir tərəfə, sağlık alanında, tibb alanında gereken, hatta pulu olsa belə, siz unutmuşsunuz mu İran'a giden desteleri malcı için? Gürcistan'a giden insanlar, Türkiye'ye bu dəqiqə gələn insanlar malcı için? Neyin ki tibbi sığortanın yetersizliği var, tibbi xidmətin de yetersizliği var Azərbaycanda. Ve bu hamısı həmin o sistemin yarattığı rüşvətin, qohumbazlığın, sistemsizliğin sonucudur. Qohumbazlıqla, rüşvətlə gedirlər, oxuyurlar, bitirlər, olur doktor. Yəni, hamısına şamil eləmirəm. İstisnalar qaydaları pozmaz, bilirsiniz.
Ama sistemin özü sorunlu olsa da bazen deyirler ki senin de talebe yol. Benim çok güzel talebe yoldaşlarım var buraya hükümette çalışan. Tanıdığım çok ciddi vatanını seven insanlar var ama sistemde sorun varsa orada min başta sorun varsa oraya min nene de getir düzeltmeye çalışırlar. Çünkü özlerini korumak instikti var artık. İsteyirler. Mesela Qarabağ meselesi de o instikten doğdu. Nəsə eləyib o imajı düzəltmək, vəziyyəti düzəltmək, bir şəkildə tarixə qara hərflərlə yazılmamaq üçün bir şeylər eləməyə çalışırlar. Ona görə də təbii ki, düzgün çalışan insanlar da alır. Amma o düzgün çalışan insanlar da, ki bununla saysız örnək də var, mətbuatda da yazılanlar var, gəlir və o sistemin içində məhv olur. Sistemdə problem var. Vətəndaşa dəyər verilmir. Sosial devlət deyil. Və ayrıca bu təzyiqlərin, bu baskının, bu ədalətsizliyin, bu hüquqsuzluğun içində yəni insan içməsə belə ciyərdən, yəni dərddən ölə bilir, bunu elmi də sübut eləyib ki, insan dərd çəkəndə, fikir çəkəndə iç ciyərinə vurur. Yəni bunu bugün müzakirə eləmək ayıbdır. Qadir İbrahimli kimi jurnalistlər Azərbaycanda, nəinki Qadir İbrahimli kimi, bir çox jurnalistlərimiz Azərbaycanda həqiqətən də vicdanlı, mübarizə aparan, mövqeyi olan insanlar qorunmalıdır. Var, məsələn, Şahbələ Çobanoğlu neçə ildir sağlıq problemləri yaşayır. Nə yazmır, nə yayınlamır, nə bunu şeyə, şova çevirmir. İndi görək ki, Allah qorusun, bir gün biz eşitdik ki, Şahbələ Çobanoğlu da rəhmətə getdi. Yəni, uşaqları ilə, övladların bir tərəfdən təhsili, final, zar zor yetişir o macun. Yəni, bunu deməliyik artıq. Yəni, təziklər də dayanmalıdır. Sosial dəstək də olmalıdır vətəndaşlara. Hə, bugün jurnalistlər göz önündədir deyə görünür. Təsəvvür edin, Azərbaycanda nə qədər vətəndaş bu vəziyyətdir. Nə qədər o İrana, Turana, Gürcüstana gedə bilməyən xəstələr ölür. Nə qədər təhsilini davam eləyə bilmədiyi üçün o rüşvət sistemində, rüşvətli təhsil sistemində təhsil yetərli dəstəyi görə bilməyən tələbələr intihar eləyir, abituriyyətlər intihar eləyir. Gözümüzün önündədir bu. Bu hamısı cəmiyyətin verdiyi psixoloji baskının, psixoloji təhsilin nəticəsidir. Bu bir gündə olan bir şey deyil. İnsan heç vaxt bir gündə gedim intihar eləyim deyə simiçka çıtlar kimi qalxıb gedib hərəkət eləmir. Bu uzun müddətli bir psixoloji baskının, təzyiqin, ailə içində təzyiq var mı uşağa? Ailə valideynlərdən gəlir. Valideynlərdən gələn təzyiq niyə gəlir? Çünki iqtisadi çətinlik var, işsizlik var, problem var. Yəni bunun hamısı bir-birinin zəncirvari, bir-birini doğuran səbəblərdir. Və bunun hamısının səbəbi sistemdir. Sistemin başında problem var. Sistemi dəyişmək lazımdır. Bəli. Jurnalist bütün cəmiyyətin yükünü daşıyır göz önündə də o başqa bir şey. Eyvallah, yenə də yazarıq da, danışarıq da, amma bu problemlər artıq çözülməyə başlamalıdır. Belə olmaz. Yazıq da vətəndaşlar o insanlar.